Ermənilər başından düşməz. O hələ erməni başından düşər qorxusundan. Qəssab saxdan, bilirəm. Ermənistan sərhəddə törətdiyi son təxribatlar zamanı ölmüş hərbçilərinin meydlərini topladıqları video sosial şəbəkələrdə yayılıb. Həmin görüntüləri sizə təqdim edirik. Ermənilər maşından düşməz. O hələ erməni maşından düşər qorxusundan. Qəssab saxdan, bilirəm. Ruslarla gəlblər də meyid yıxmağa. Bunlar yuxarıdakı postu olanlardır. Abdurrazaq! Sizin postu olanlardır, onlar daşıyıb gəlirlər. Hə? Vazgeçənlər orada ha?